Bir də bomba gözləyirəm. Partlayış nəsə olmalıdır. Treylerinə baxmamışam, heç nədən xəbərim yoxdur. İlkin gündən keyfiyyətli məhsul gözləyirəm. Olmanın yerini öyrənmək üçün bizim idarənin üzvü olmayan yeni əməkdaşlar tapmalısın. İndi bunda ümumiyyətlə bombalı olacaq. Maliyyə nə maliyyə, bax, prokata qaçdım, götürüm, gəlmişik. Bütün pulumuz, alanımız, qalanımız hamısı gedib. O bombanın patladanlardan biri də mən olacağım. Əməliyyata başlayırım. Bombaltının qala gecəsində nələr yaşandı, nələr? Qırmızı xalı üzərində keçən Bozbaş Pictures-in komandası əksəyə gətirdikləri ekran işindən ağız dolusu danışdılar. Nəhayət artıq 5-ci martdır ki, biz filmimizi böyük ekranlara çıxardırıq və bugün də ənənəvi olaraq Bozbaş Pictures sevimli martda bombaltı filmini ekranlara çıxardı. Martın birini dəyişmək fikrimiz yoxdur. Ola bilər martın, fevralın 28-i olsun, 29-u olsun, amma martın birini ənənə olaraq qalır. Ay ilkin, bəlkə açıqlayasan, bu bombaltının mənası nədir axı? Bombaltının çox mənaları var. Var bomba altılı, var bombanın altı, yəni bir neçə mənası var və əsl mənasını filmə baxdıqdan sonra özünüz görəcəksiniz. Bu dəfə də inanmırıq ki, öz rekordumuzu özümüz təzələyəcəyik. Çünki ilkin bayaq qeyd elədi, bu filmə doğrudan böyük əziyyət çəkmişik. Maliyyə dəstəyi çox böyüydü. Ona görə gözləntimiz çox təsirli. Bu filmimiz, bombaltı filmi, Azərbaycanda çəkilən komediya filmlərinin içində ən bomba film olacaq. Qulağımıza xəbər çatıb ki, filmdə təhlükəli anlarla üz-üzə qalmasız. Danış görək, nə məsələdir belə? Yayda baş verən hadisə ilə üst-üstə düşdü əslində. Biz ssenaridə Mingəçeviri yazmışdıq. Ssenaristlərimiz Ənvərgil Mingəçeviri yazmışdılar. Rayon olaraq da, şəhər olaraq. Və elə oldu ki, Mingəçevir hadisələri bizim ssenari ilə üst-üstə düşdü və hər kəsdə bir sual doğurdu ki, görəsən icazə verəcəklər, icazə verməyəcəklər. Amma sağ olsun bizim dövlət qurumlarımız, Fövqəladə Hallar Nazirliyi başda olmaqla hər zaman bizim üçün şərait yaradıblar hər yerdə çəkiliş üçün və biz getdik, bugünə kimi heç kimin çəkiliş eləyə bilmədiyi bir yerdə, bir nöqtədə dayandıq. Mingəçevir su anbarının həmin o ən təhlükəli yerində dayanıb çəkiliş eləmişik. Filmin büdcəsinə gəldikdə isə ilkin 5 yaylıqla ağlayıb borc içində üzdüyünü dilə gətirdi. Maliyyə nə maliyyə, bax. Prokata qaçdım, götürüb gəlmişik. Bütün pulumuz, alanımız, qalanımız hamısı gedib. Təxmini maliyyəsini haradasa deyim də, yəni 300 min manatdan çox olan bir filmdir. Hətta ekran əsərlərini komanda üzvləri Hollywood filmləri ilə eyni sıraya qoydular. Bizdən sonra çəkməsələr, rekordumuzu yeniləməsələr, hə, ilin ən bahalı filmi ola bilər. Hollywood filmlərindən bir yana qoyulası bir film. Gizlinləri gün üzünə çıxartdınız. Bəlkə filminizdə çəkilən həmin o məşhurun adını açıqlayasınız. Məşhurları ona görə çəkirlər ki, həmin o məşhurla tamaşaçı cəlb eləsinlər. Amma biz də məşhuru çəkmişik. Amma biz həmin o məşhuru heç treylerdə görmədi heç kim, onu göstərmədik. Yəni bu o deməkdir ki, biz həmin o məşhurla özümüzə tamaşaçı qazanmırıq. Yəni, həmin o məşhuru tamaşaçı gəlib filmin özündə görəcək. Bir əlində iki qarpuz tutan, karyerasına müğənniliklə başlayıb aktrisalıqla davam edən, filmdə isə istedadını ortalığa qoyan Duyğu Dəvəli həm Bozbaş Pictures-in komanda üzvlərini, həm də onların işlərini ucaltdıqca ucaltdı. Mən bu filmdə Qəndiri obrazını canlandırmışam. Döyüş səhnələrim var iki yerdə ciddi, hansı ki məhz zamanı da çəkiliş vaxtı çox ciddi zədələr aldım. Amma nəticəsi biz gördüyümüz qədər ilə çox yaxşı idi. Ümid edirəm, ekrana da o cür yansıyacaq, siz də bəyənəcək. Kənardan çox müxtəlif fikirlər səslənirdi. Amma mən bu komanda ilə işləyəndə gördüm ki, onlar necə, yəni belə üz görənli kimi çıxmazsam da oradan çox yaxşı komandalar. İndiyə qədər işlədiyim komandalar arasında ən məsuliyyətli, ən belə mehriban, şən komanda idi və mən deyərdim ki, səhnə arxası o qədər maraqlı və gülməli keçirdi ki də, yəni bəlkə ekranda o qədər görünmür. Amma səhnə arxası çox maraqlıdır, çünki uşaqlar hamısı çox yaxşı uşaqlardır. Deyəsən, filmdə aldığın qonorar yaman yaxşı olur. Əks halda bu qədər onları tərifləməzdi. İlkin mənim dostumdur, uzun illərin dostudur. Ona görə nə
mən onunla belə bir alış-veriş eləmədim qonorar məsələsində. Nə də onu imkan vermədim ki, o bunu çox problem eləsin özünə. Yəni dostcasına. Büdcəyə nə uyğun idi, o cür də razılaşdı. Bu da hamının səbirsizliklə gözlədiyi Bomba 6-nın premyerası. Seyirciləriniz bol olsun, əziz Bozbaş Pictures. Bax, doyun oğlan varsa gəlsin də. Davay. Gəlmişsin.